çətin terapiyanı keçə bilməyən yaş kateqoriyası deyim, yoxsa travma alan şeylər, məsəl üçün pasientlər, onlar hansılardır? Ən çətin, məsəl keçə bilmir, bu uşaqlardır, yoxsa necə olur? Gənclər rahat, demək olar ki, Z qurşağının çoxunun ehtiyacı olmur. 2000-lərdən yuxarı çox rahatlıqla özləri keçə bilirlər onları. Bir videodan falan öyrənirlər. Y qurşağı, yəni 80-ci ildən 2000-ə qədər olanlar, bunlar daha çox gəlir terapiyaya. 1950-dən 80-ci ilə qədər X qurşağı gedir. X qurşağı burada da eləsi var, çox ağıllıdır, çox rahatlıqla blokajları buraxa bilir. Eləsi var, ümumiyyətlə dəyişmək istəmir və sabitdir. Yəni biraz daha problemli desək X qurşağı 1950-1980 arası. Niyə? Çünki yaşın və yaşanılmışlıqların həyata oturması ilə onlar bunun belə olacağını inanırlar. Yəni bu insana uşaqlıqdan deyiblər ki, pulu ancaq əziyyətlə qazanmaq lazımdır. Və o buna inanır. O deyir ki, bu paradigman budur, həyat budur. İndi bunu inandığı üçün o dəyişməyə təşəbbüs eləmir. Yəni gəlib otursa desə dəyişəcəm, asandır. Sadəcə onun çətini ora gələnə qədər deyən, gəlmək istəmir. Doğru. Amma 80-2000-ci il arası olanlar bunlar dəyişmək istəyir. Niyə? Yeni dünyanı görürlər, bahalı maşınları, həyatı, Amerikanı, Kanadanı, Yaponiyanı. Deyirlər, fərqli bir həyat var. Aydın, yəni Sovyet ideologiyasında deyirlər də. Ona görə onlar daha çox dəyişməyə can atır. Yeni generasiyada Z qurşağı. Bunlar zaten dəyişikliyin və texnologiyanın içindədir. Onlar onsuz da açıqdır o fikrə. Yəni belə düşünün. Gənclər arasında sorğu aparsaz, onundan 7-si bilir ki, meditasiya nədir. Meditation falan deyəcəklər sənə, bilinçaltı falan. 80-ci ildən 2000-ə qədərin 50% bilir. 1950-dən 80-ə qədər olanların 10-20% bilir. Aha. Niyə? Çünki orada qəlibləşmə var, düşdükləri müharibə dövrləri var, olduğu həyat şəraitləri var. Yəni bu da regiondan regiona fərq verir. Amma misal Türkiyədə elə deyil. Mən İstanbulda da seanslar aparıram. Orada çox fərqlidir. Misal orada 1950-dən 70-ə qədər də 50%-dir dəyişmək istəyən. Bunu üzə Amerikaya aparsaq daha çoxdur, 90%-ə qalxır. Hətta onlar lap çox istəyir. Gəncləşsinlər, həyat eşqləri artsın, özgüvənli olsunlar. O coğrafiyadan coğrafiyaya aiddir. Bizdə sadəcə bir də coğrafi olaraq inanclar yüklənir axı. Bir coğrafi olaraq bir də bir mental inanclar var. Misal, deyək siz 50 yaşına çatandan sonra deyək siz ancaq uşaqları yerbəyer eləyim və ya nə inanclar qalacaq? Əşi nə edirəm ta evlənməyi. Belə inanırlar da, yəni. Məsələn, deyək yoldaşı rəhmətə gedib. Deyir niyə evlənim ki? Bu adam istəyi yoxdur deyə terapiya da almaz ki. Gərək bir insanın bir istəyi ola. Yəni mən deyim niyə maşın alım? Gərək məndə bir maşın sürmək istəyi ola da. Terapiyada elə bir şeydir. Bu bir də belə bir nüans var da. Əslində terapiya almaq lap əvvələ getsək, bir 20 il qabağa. Bakını düşünün və dünya ölkələrini. Kinolarda falan görmüsünüz. Bu lüks bir segment üçün idi əslində. Bəli. Yəni sıravi adamlar gedirdi molla yanına, falçı yanına, Ayətəl Kürsatı fırladıb içidirdilər belə. Yəni bu loru dildə deyim də. Suları oxuyurdular belə. Yəni də bu elə bir ki normal təbəqə üçün idi. Amma psixoloq, terapistlər belə ən bahalı, elit adamlar üçün idi. Necə əvvəllər taksiyə bahalı adamlar minirdi. İndi 2-3 manat olub hamı minir. Bu sahə də elədir. Yəni əvvəl maksimum elit bir sistem üçün idi. Niyə? Aytən xanım fikirləşirdi ki, mən dərdimi Murada deyim və onunla bölüşüm, yön göstərsin. Niyə? Gedib bir rəfiqəmə desəm qeybət olacaq. Ona görə bütün elit adamların və ya kinolara baxsaz, ailə psixoloqları, terapistləri, şifacıları, misalda yoga olsun, meditasiya olsun, bunlar Azərbaycana elə bir 10 ildir girir. Amma məsələn Amerika filmlərinə baxsan görürsən 1970-də cəmaət oteldə meditasiya eləyir, yoga eləyir və s. Yəni burada coğrafiyanın da təsiri var.